Pekin Mikrobiologiya və Epidemiologiya İnstitutunun Çinli alimləri genə vasitəsilə ötürülən və sinir sisteminə zərər verən yeni virus aşkar ediblər. Xəstəlik insanlar üçün təhlükəlidir. Tədqiqat The New England Journal of Medicine elmi nəşrində dərc olunub. Aşkar edilmiş patogenə bataqlıq virusu və ya VEV adı verilib. Virus ilk dəfə Çinin şimalındakı daxili Monqolistanda parkı ziyarət edərkən genə dişləyərək xəstəxanaya yerləşdirilən 61 yaşlı kişidə aşkar edilib. Xəstədə hərarət, baş ağrısı və qusma müşahidə olunub. Antibiotiklər simptom onları aradan qaldırmayıb. Bu da infeksiyanın bakteriyalardan qaynaqlanmadığını göstərir. Kişinin qanında DNT və RNA analizi heç vaxt götürülməmiş ortoronavirus aşkar edib. Ortoronaviruslara genələr tərəfindən ötürülən bir sıra patogenlər daxildir. Onların arasında Krım-Konqo hemorrajik qızdırması virusu da var. Bu virus parazit dişləmələri və ya yoluxmuş insanların bədən mayələri ilə təmas yolu ilə insanlara ötürülə bilən nadir və ölümcül xəstəlikdir. VEV virusu əvvəllər nə heyvanlarda, nə də insanlarda müşahidə edilməyib. Xəstənin qanında onun aşkarlanmasından sonra tədqiqatçılar 14600-ə yaxın genə toplayıb və onları analiz üçün yer və tiplərinə görə qruplaşdırıblar. Onların təxminən 2% VEV genetik materialının daşıyıcısı olub. 5 növ genə virusu ötürməyə qadirdir, lakin ən çox VEV daşıyıcıları Haemophilus congenita olub. VEV həmçinin tədqiqatçıların tədqiq etdiyi qoyunların, atların və donuzların kiçik bir hissəsində, həmçinin Manchuria Zokor növünün bir neçə gəmiricisində aşkar edilib. VEV infeksiyası olan xəstələrdə qızdırma, baş gicəllənmə, baş ağrısı, halsızlıq və bel ağrısı, həmçinin ürək bulanma, qusma və isxal kimi ümumi simptomlar müşahidə olunur. Laboratoriya testlərinin nəticələri ilə çox xəstədə toxuma zədələnməsi və qan laxtalanması əlamətlərini göstərib. Qeyd edək ki, valvə yoluxmuş bir xəstə komaya düşüb. Bu xəstənin beynini və onurğa beynini əhatə edən mayədə yüksək konsentrasiyalı ağ qan hüceyrələri aşkarlanıb. Alimlərin fikrincə, velvə yoluxmuş bütün insanlar 1-2 həftə ərzində sağalıblar. Bununla belə laboratoriya sıçanları üzərində aparılan təcrübələr göstərib ki, velv beyin və digər orqanlara təsir edərək ölümcül ola bilər.